Hoşçakalın. İnsanlar neler yapıyorlar? Biz bunlar. Bismillahirrahmanirrahim. Rahman ve rahimli olan Allah'ın adıyla başlayıram. Aziz ve hürmetli dinleyiciler, kardeşler. Yani kurban kesilende inşallah dua okunmalıdır, kurban duası. Ne kadar ki kurban kesen insanlar var, kardeşler var, hem yerlerimiz var. Allah hamısının kurbanını kabul eləsin. Sayılan kurbanlardan, kabul olan kurbanlardan eləsin. Allah niyet kurbanlıqlarında kabul eləsin. Niyetlerin için eləsin. İmumən kurban kəsiləndə dua oxulması vacib əməldir. Çox gözəldir. Çünkü Hazreti İbrahim Peygamberə də Cebrail Aleyhisselam nazil olanda kurban kesmesi için deyib ki duası budur, bunu oxu, bundan sonra inşallah kurbanınızı kesersiniz. Bizim de bugün de burada kurban kesilecekti. Allah Taala kabul eylesin, Allah Taala o sanata salsın. Allah o kurbanı deyən kardeşlerim de niyetlerin için eylesin, ruzi bərəkətlərin bol eləsin. Allah nə qədər ki o ehsanatdan, o qurbanlıqdan insanlar ki dadır, büyük xeyriyə işidir o, sevab işidir. Yəni, hər bir insan əlində imkan varsa, sevab qazanmalıdır. Allah bütün kəsilən qurbanları qəbul eləsin. Amin. Vəcəhdü vəcəhiyyə lilləzi fitrə səmavatı vələrzə hənifən müslüman və ma ən minəl müşrikinə inna səlatı və nüskü və məhiyyə və məmatı lilləhi rabbil aləminə lə şərikə ləhu və bizzalikə mürtü və ən minəl müsliminə Allahümmə minkə və ləkə bismillahi və billah və allahu əkbər اللهم تقبل مني كما تقبل عن إبراهيم خليلك وموسى كليمك ومحمد حبيبك صلى الله عليه وآله وعليهم أجمعين اللهم صل على محمد وآل محمد الله قبول الأسئلة الله قبول الأسئلة سلام Əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər birinizi xoş gördük, hər birinizə uca Allahın salamı olsun. Və bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün də bizim həyətimizdə qurbanlıq heyvan kəsiləcək. Bizim xeyriyyə işlərə dəfələrlə Bakı şəhərindən maddi yardımlar göndərən Şuşa Şəhər sakini Elxan və Sərxan qardaşların adından bugünlərim bu qurban kəsiləcək. Allah qəbul etsin, Allah qardaşların arzularına çatsın. Və inşallah gün o gün olsun qardaşlar qurbanlarını işğaldan azad olunmuş Şuşa şəhərində kəssinlər. Və bugünkü qurbanlıq heyvanımızı dəyərli izləyicilər Qaryağdı 2 və Şəhriyar qardaş kəsəcək. Və bugündən etibarən biz öz xeyriyyə işlərimizi davam edəcəyik. Həmişəki qaydada, həmişəkindən də yüksək sürətdə, yüksək İnşallah. Keyfiyyətdə. Şəhriyar qardaş, xoş gördük. Bütün izləyicilərimi salamlayıram. Təşəkkür edirik. Bayram deyək, bayram münasibətində bütün izləyicilərimi salamlayıram. Qardaşların Allah qurbanını qəbul eləsin. İnşallah biz də işimizə böyük ruh yüksəkliyindən başlayırıq. İnşallah, inşallah. İnşallah. Qaryada qışdı sən də xoş gəldin. Allah əlini qolunu ağrıtmasın. Allah qəbul eləsin. Allah əvəzin versin. Təşəkkür edirəm. Buyurub kəsə bilərsiniz. Və dəyərli izlədilər, bir neçə izləyicimiz yazırdılar ki, şərh bölməsində Köçəri kəndindəki yardım etdiyimiz ailələri çəkib
göstərirdiniz, onların vəziyyəti ilə bağlı bizə məlumat verirdiniz. Biz hal-hazırda 20 dəqiqə bundan əvvəl Şəhliyar qardaşla Kösəyər kəndinə getdik və hal-hazırda orada yaradılmış polis postlarından icazə verilmədi kəndə daxil olmağa. İnşallah yaxın günlərdə polis postları yəni oradan götürüləcək və kəndə giriş-çıxış tam sərbəst olacaq. Yəni biz Bərdə rayon sakini olduğumuz üçün, yəni vəsiqələrimizə baxıldı və qeyd olundu ki, siz digər rayonun sakini olduğunuz üçün hələlik olaraq Tərtər ərazisinə ancaq və ancaq rayon sakinlərinin girişinə icazə verilir. Biz də heç bir etiraz etmədik və geri qayıtdıq. İnşallah yaxın günlərdə orada yardım etdiyimiz ailələri vəziyyəti ilə bağlı sizlərə məlumat verəcəyik. Yəni izləyicilərimiz, dəyərli izləyicilər ona görə narahatdırlar ki, oradakı deməli tikilən evlərlə bağlı çox narahatdırlar. Dəyərli izləyicilər, qeyd edim ki, yəni orada şükürlər olsun bizim tikdiyimiz evlərin heç birində dağıntı, fəsad yoxdur. Şükürlər olsun. Yəni istər Qaynaq kəndində, istər Kösəri kəndində, yəni Qaynaq kəndində Familə bacının evindən gedə söhbət. Yəni heç bir həsarat, dağıntı qeydə alınmayıbdır. İnşallah sakinlərin özü ilə də çəkiliş edib və onların səhhəti ilə bağlı və bu 45 gün ərzində onlar hansı şəraitdə, hansı yerlərdə qaldıqlarla barədə sizlərə məlumat verəcək. Hər birinizdən xahiş edirik, dəyərli izləyicilər, videolarımızı paylaşın, videolarımızı bəyənin ki, daha çox insanlar tərəfindən çəkilişlərimiz baxılsın. Və biz, dəyərli izləyicilər, bayaq da çıxışımızın əvvəlində qeyd etdik. Həmişəki kimi, həmişəkindən də yüksək sürətlə, yüksək keyfiyyətlə xeyriyyə işlərimizi təbii ki, siz xeyirxah insanların, siz izləyicilərin xeyir duası ilə maddi dəstəklə davam etdirəcəyik. Ancaq bu dəfə fərqli və daha ehtiyacı olan ailələrə yardımlar edəcəyik. Yəni, şəhid ailələrinə, Qarabağ döyüşçülərinə və dünənki çəkilişimizdə də bunu mən qeyd etmişdim. Ancaq bir neçə izləyicimiz qeyd edir ki, yəni orada tikilən evləri yarımçıqda qoymaq olmaz. Yəni bu barədə yəqin ki, geniş məsləhətləşmə olacaq. İstər sizlər tərəfdən, istər vəsait göndərən insanlar tərəfindən. Yəni mən də istəməzdim, daha doğrusu istəmərəm ki, orada kiminsə evi yarımçıq qalsın, ancaq yəni hələlik olaraq o barədə müsbət bir rəy gəlməyib bizə. Ancaq kimlərsə vəsait göndərsə, kimlərsə istəsə ki, misal üçün Elnarənin, Şəhanənin, Günelin, Nuranənin və digərlərinin evinin tikinti işi davam etsin, biz canla başla bu işi həyata keçirəcəyik. Ancaq bizim əsas məqsədimiz qeyd etdiyim kimi, yəni şəhid ailələrinə, xüsusən də gənc şəhid ailələrinə və Qarabağ döyüşçülərinin yardımlar edək. İstər ev tikintisi ilə bağlı, istər sosial vəziyyətləri ilə bağlı. Yəni, inşallah yaxın günlərdə bu barədə geniş və uzun metrajlı çəkilişlərimiz olacaq. Sizlərə məlumat verəcək və yardım etdiyimiz insanların, dəyərli izləyicilər, əvvəlcədən vəziyyətlərini öyrənəcəyik. Bax, elə hal-hazırda bizə dünən bir ailə demişdilər, yəni şəhid ailəsidir, Allah qəni-qəni rəhmət etsin. Ancaq biz ətraflı maraqlandıq ki, yəni şəhidimizin, Allah qəni-qəni rəhmət etsin, yəni ailəsi yoxdur, qardaşı var və biz qərara gəldik ki, yəni biz əsasən şəhidin özü, əgər özünün ailəsi varsa, əgər himayəsində az yaşlı övladı və yaxud mənzil şəraiti normal deyilsə, bəs o insanlara, o şəhid ailələrinə yardım edək. İnşallah, yəni Allah qəni-qəni rəhmət etsin, şəhidlərimiz oldu, Allah məkanların cənnət etsin. Biz yəni əsas, yəni ən çox tələbat, ən çox hansı aliyyə olacaq, o aliyyəni birinci qabağa salacaq, yəni birinci növbədə. Çalışacaq da ki, işlərimiz yəni çox keyfiyyətli olsun, həmişəki kimi də keyfiyyətli olacaq və yüksək sürətlə sizlərdən də hər birinizdən xahiş edirəm, əziz xeyirxalq insanlar, hər biriniz aktiv olun. Elə bax, bu videoda
böyük ailəmizin hər bir üzvindən dönə-dönə xahiş edirəm ki, şərh bölümündə öz fikrimi bildirsin ki, mən də varam, mən də bu ailədəyəm. Yəni, biz də indən belə çəkilişlərə baxacaq, öz fikrimizi, öz xeyr duamızı verəcəyik və biz bilək ki, bizim arxamızda yenə siz xeyrxah insanlar dayanmışsınız. Dönə-dönə xahiş edirəm, belə bax, bu videoda hər kəs öz rəyini bilsin. Necə ki, əvvəllər öz rəylərinizi bildirdiniz, əvvəllər bizə mənəvi, maddi dəstək olurdunuz və deməli, kim istəsə ki, vəsait yollasın, buyurub yollaya bilər, yəni fərq etməz. Yəni, əsas kim vəsait yollasa, belə günü bu gündən qeydiyyata alacaq, yəni, tutaq ki, 5 gündən və yaxud 10 gündən sonra hansısa bir şəhid ailəsinə yardım edəcəyik və biz həmən vəsaitləri günü büyündən yazacaq, yəni göndərilən şəxslərin hər birinin adını çəkməklə, yəni həmçəki qaydada qeydiyyat aparacaq ki, misal üçün, bugün və yaxud sabah bizə 10 nəfər vəsait göndərdi, hələlik olaraq misal üçün əlimizdə 1000 manat vəsait var və hansı ailəyə zəruriyyət yaransa və məsləhət olunsa, o ailənin kömək, yəni istər mənzil tikintisi, istər digər kömək edilməsi məqsədi. Yəni, sizlər buyurub, bu yerə günü bu gündən imkanınız nəyə çatır, dəstək ola bilərsiniz. Biz həmən vəsaiti hesabımızda saxlayacaq və qərar qəbul edəcəyik sizlərin də birgə iştirakınızla, yəni çəkiliş vasitəsilə iştirakınızla ki, bax, misal üçün, əlimizdə bir belə vəsait var və biz bu ailəyə yardım etmək istəyirik. Hər birinizdən dönə-dönə xahiş edirəm, aktiv olun, videolarımızı paylaşın, videolarımızda xüsusən də şərh bölümündə aktiv olun. Həmşəki kimi xahiş edirəm, dəyərli izləyicilər, fərqli, gözəl sözlər, gözəl rəylərinizi bildirin ki, biz sizlərin gözəl rəylərinizi oxuyub və nöqsanlarımızı və qarşıya qoyulan hansı məsələləri biz sizlərin rəyinizlə öyrənib və o işləri davam edirik. Bir daha qayıdıram köhnə söhbətə, yəni Köçər kəndində yardım etdiyimiz söhbət 4 ailədən gedir. O ailə haqqında, yəni hələ ki bizə müsbət bir rəy gəlməyibdir. Yəni kimsə, misal üçün, deməyib ki, mən yəni, kiminsə evinə maddi tərəfdən dəstək olmaq istəyirəm. Yəni bu barədə bizə heç bir göstəriş olunmuyub. Əksinə bir neçə yardım edən qardaşlarımız qeyd edibdilər və bildiribdilər ki, oradakı tikintilər dayansın və digər, yəni xüsusən də şəhid ailələrinə yardımlar olunsun. Biz sizlərin fikrinizi, sizlərin rəyinizi gözləyirik inşallah. Artıq gördüyünüz kimi heyvanımız da kəsildi, dəyərli izləyicilər. Allah bir daha qəbul etsin, Sərxan İlxan qardaşlar. Allah sizi var eləsin. İnşallah gələk Şuşa şəhərində öz yurdunuzda, öz elinizdə, öz obanızda bax bu qurbanlarımızı kəsə paylayaq. Və bugünkü dəyərli izləyicilər kəsilən heyvanımız az təminatlı ailələrə əti veriləcək, rəsmi xalanın ailəsinə və digər ailələrə. Və inşallah qardaş qeyd etmiş ki, 7 yerə, 7 qapıya pay edərsiniz. Yəni bir pay, yəqin ki, Şəhriyə qardaş aparar ailəsi üçün, bir pay qaryadı kişi və yerdə qalan 5 pay isə digər ailələr. Yəni biri rəsmi xalanın ailəsinə, digərləri isə indi biz inşallah özümüz qərar verəcəyik kimlərə aparat satdıraq.
da bu Ermeniye ders oldu bu iş. Allah'ım olsun. Tabi de ömür boyu onlar baş kaldırabilmez. Evet, ya bu da. Üçüm. Sağ ol. Allah kabul edersin. Tüm ucun olsun. Kardeşler geçsin. Şad Allah'ın izniyle. Öz evinde böyle kurban kessin paylaşsın. Allah koysun inşallah. Bütün alınan topraklarda böyle bir birlik kurban kessin. Allah'ın izniyle. Deməli, dəyərli izləyicilər, növbəti qurban payımızı Rəsmə xalanın ailəsi üçün verəcəyik. Əskər anası, bildiyiniz kimi, Cəfər qardaşımız hərbi xidmətdədir. İlyas! İşləyərsən, evdə yoxdurlar, bir dənə qapıya baş əliyər. Vay, Rəsmə xala! Gör, qapı açıqdı. Gəlin. Hə, hə, hə. İlyas, gəl, bir atın. İlyas, salam, axşamı xeyir. Necəsən? Nə var, nə? Mama yoxdur evdə. Yox, sağ ol, siz nə təhsilsiniz? Vəziyyətiniz nədiniz? Hə. Qurban payı gətirmişik, qadanalım. Sağ olun, şirin ağızla. Sağ ol, qadanalım. Evdə vəziyyət nə tərdir? Hə? Hə? Anan işdədir? Harada? Elə, ikinizsiz evdə? Hə? Aytaş, peçiniz yanır? Eləmi? Soyuqdur hər şey eviniz?
Vəziyyət yaxşı deyib də. Hə? Hə, qadan alıram. Sağ ol. Allah qəbul eləsin. Cünocun olsun. İşğal altından azad olmuş torpaqlarda gedək. Bax, belə qurban keçək. İnşallah. Bari. Allahın izni ilə. İnşallah. Dəyərli izləyicilər, növbəti qurban payımızı bizim əskər qardaşımızın ailəsi üçün verəcəyik. Qardaşımız səfərbərlikdən hərbi xidmətə çağırılıb, hal-hazırda Şuşa şəhərində qulluq edir. Allah qorusun inşallah. Da içəri girmirik, dəyərli izlədilər. İçəridə çəkiliş çəkmirik. Yəni ola bilsin ki, çəkilişə etiraz olar. Ancaq biz bizim igid əskərimizin xaliq qardaşdır. Allah qorusun. Ümumən bütün əskərlərimizi. Əgər izləyicilər xahiş edirəm, videolarımıza bəyənmə edin, videolarımızı paylaşın. Daha çox insanlar tərəfindən çəkilişlərimiz baxılsın. Əyləş, əhliyyə, əyləş. Mən tüyədə gedirəm. Gəlin siz. Dəyərli izləyicilər, növbəti qurbanımızı bir payını Xəyyəm kişinin ailəsinə verəcəyik. Onu da qeyd edim ki, bildiyi özünüz də bilirsiniz. Bilməyənlər üçün bir daha təkrar edirəm. Yəni, Gülşan Bala şəhid nəvəsidir. Yəni, babası Qarabağ döyüşlərində şəhid olubdur. Allah qəni gəni rəhmət diləsin. Və növbəti qurban payımızı İlhamə xalanın ailəsi üçün verəcək. İlhamə xalanın oğlu da hal-hazırda hərbi xidmətdədir. Döyüş gedən bölgədə xidmət aparır. Xəyyəm ki, yolda da Güşən gəlir. Güşən bala, axşamın xeyir. Necəsən, nə var, nə yox? Vəziyyətin qadınam, keyfin, əhvalın. Qurban əti gətirmişik Güşən bala. Qurban payıdı, qurban payıdı. Çox sağ ol, Allah qəbul eləsin. Çox sağ ol, Güşən bala. Evdə işdə vəziyyətə fərdə. Sağ ol, yaxşıdır. Bir izləyəcilərimizə bir ürəkdən keçən arzun istəyin. Əvvəla hamısını salamlayıram. Allah xeyir xeyir insanlar qorusun. Nəhayət ki, yenə bir çəkiliş edirsiniz bir-birimizə, yəni ürək sözlərimizi. Sənin qadın halama, Güşən bala. Allah hamısına kömək dursun, canlar sağ olsun. Sevindim yəni çəkiliş olmağına. Ay sənin qadınına. Allah hamısını qorusun. Çox sağ ol, Güşən bala. Hamısına kələ sizin də canınızı sağlasın, sizin də canınızı hamınızın. Allah hamımızı qorusun. Çox sağ ol. Sən onu bil ki, izləyicilərimiz nə qədər də çəkilişlərimiz olsa, nə qədər də yeni insanlar olsa, yəni səni həqiqətən də çox istəyirlər. Bax, keçən dəfə qurban əti verməmişdim. Bir neçə izləyicimiz yazmışdı ki, Güşən balanın qurban payını kəsmə ver. İnşallah da daimi. Sevindim, çox sevindim. Allah hamısını qorusun. Sən ona görə çox istəyirlər ki, ağıllısan, tərbiyəli balasan. Bax, odur sənin üstünlüyün, Güşən bala. Sağ olsun. Allah hamısını qorusun. Evinizdə vəziyyət nədir? Yaxşıdır, yaxşı. Qonaqlarınız getdi. Neçə ailə idi? Var 15 nəfər. Ay maşallah. Bax görsən dəyərli izləyicilər, sizlərin maddi dəstəklə tikdiyimiz evdə biz neçə qonaqlar yola saldıq. Bax ona yaxın ailə, yəni Şəhliyə qardaş da görmüşdü. Hətta Fəbilə bacının ailəsi, qaynənəsi, qaynı və digər qaynaq kənd sakinləri. Təxminən ona yaxın ailə biz yola saldıq. Yəni 40 gün qonağımız oldular. Düzdür. Bir həftə 10 gün qaldılar və ondan sonra getdilər. Yəni dövlət yer ayırdı. Ancaq ona baxmayaraq malları, heyvanları bizim həyətdə oldu və gücümüz çatan qədər əlimizdən gələni etdik. Ona görə etdik ki, bu bizim borcumuzdur. Ona görə ürəkli etdik ki, xeyirxalq insanlar bu şəraiti bizə yaratmışdı və bu gün də ona görə Güşən bala bağ qonaqları ürəkli qarşıladı ki, Azərbaycanın xeyirxalq insanları bu şəraiti yaradıblar Güşən bala. Çox sağ olsun, bir şərait yaratdılar. Təşəkkür edirəm, təşəkkür edirəm. Bəsən bacı, axşamın xeyir. Nə var, nə yox, vəziyyətiniz nədir? Qurban əti gətirmişdik. Şuşa səkinləri ilə evimizin tikintisinə 5-6 dəfə yardım edən qardaşlarımızın adından kəsirdi. Sərxan Elxan qardaşlar adından. Allah qəbul eləsin, Allah canlarını sağ eləsin, Allah mənə vəzin versin. Təşəkkür edirəm, təşəkkür edirəm. Oldu, gecəniz xeyirə qalsın. Sağ ol. Sağ ol. Allah qəbul eləsin. Şələ, şeydə çağıra, İlhamə xalanı. Ha, bilətərsən, qardaşın nətərdir? Belə də, yaxşı. Əskərdədir? Allah qorusun. Hansı bölgədəmizdə? Murovda. Ay, Allah qorusun. Bir dənə qurban payı ver qardaşa, ha, bir qardaş.
Elə biz bugünkü heyvanımızı istəyirik ki, əskərlərimizə, şəhid ailələrimizə verək. Elə sizin də qardaş hərbi xidmətdədir. Allah qorusun. Allah dəyməsin, Allah qabil eləsin. Çox sağ ol. Mən də qurbanım var. Belə səni də çağırırım, çıxış edirəm. Kəsib mən də fəaliyyət. İnşallah hələ biz eşitdik sən özün getmisən hərbiyə. Yox, sonradan bildik ki, qardaşın gedir. Hər evdən bir nəfər gedir deyən ona görə. Allah sağınıza alın. Sən də hazırsan mı döyüşə? Mən daimi vətənə ölməyə hazıram. Olursun. Allah bu ətin bərəkət anında olsun, vətənə ölməyə gedərəm. İnşallah. Qurana. Çünki arxada deyək belə qaqalarımız var. Və biz qorumayaq, kim qorusun onları? Allah sağınıza alın. Bəziləri kimi deyərəm, nağaram. Pis adamsa. Oğlu, qardaşına telefonla danışsan bizdən salam dinə. Oldu, çox sağ ol. Allah qorusun. Allah qəbul eləsin qurbanı, kim kəsibsə Allah qəbul eləsin. Amin. Allah səndən razı olsun dedə. Sağ ol. Nə niyyətim var Allah. Sağ ol, sağ ol. Neçə nə qaldı uşaqlar? Qurtardı? Sonuncudur? Bəli. Sən payını götürmüsən? Bəli. Hə, sonuncudur da bu. Hə? Bəli, bəli. Hə, Allah qəbul eləsin. Və dəyərli izləyicilər, növbəti qurban payımızı elə sizlərin maddi, mənəvi dualarınızla tikilən evə gəldik və İlham ananın övladı, dəyərli izləyicilər, o da hərbi xidmətdədir. Allah ümumən əskərlərimizi qorusun. Və Niyamədin balanı da biz çoxunuz, hamınız demək olar ki, tanıyırsınız. Çoxları Niyamədin balıya fanatlıq eləyir və Niyamədin balanın elə bu evinin tikintisi də məhz Niyamədin balıya səbəb tikilibdir. Niyamədindir? Ay, aç qapını yeri. Ay, Niyamədin, salam. Qardaş, nə var, nə o? Sağ ol, qadınam, sağ ol. Ay, Niyamədin. Qurban əti gətirmişik, şəhəliyə, sağ ol. Allah qəbul eləsin. Əyəqim, Niyamət, qalma, keç çıxır. Nətərdir vəziyyət, ehtiyyətdə ol. Hava nə o? Nətərsən, ay, Niyamədin, vəziyyətdə ol. Şefin əfəl. Sağ ol, çox sağ ol. Mamana nə? Mamam işi var, hər yeri getdi. Hə, Niyamədin, qurban əti gətirmişik. Bir dua elə, bir ordumuza, xeyirxalq insanlarımıza, böyük aləmizə bir ürəkdən dua elə. Allah üstəndə yer olsun, Allah canlarını sağlasın, Allah həmişə onları qorusun, Allah onlara kömək olsun. Amin, amin, inşallah. Amin, Allah kömək olsun, Allah qurbanı ki, qəbul eləsin. Amin, inşallah. Heydər nə qarır, nətər gedir hərbi xidməti? Heydər əsgəri yaxşı, əsgərini çəkir, arda zəni elib, danışırıq, eləyirik. Deyirəm ki, qərətəsən, necəsən, yaxsan, özünü qorur. O da məni soruşur, məndən aran olur ki, yəni azabı, mamsan ki, elə məni soruşur, elə mamam gələr, danışırıq, elə. Onda eləcək, zəni elib, danışırıq, eləyirik. Hər deyil, olmurdu da, amma da əsgərini çəkir, əsgəri kimi, o da öz əsgərini çəkir. Mama hanı? Allah qorusun. Aha, işi var, getdi. Gələndə salam deyərsən, deyərsən Elşin əmi gəlmişdi, qurban əti gətirdi. Belə izləyicilərimizin adından salam söyləyirik sizə. Niyamədin balam. Məndən izləyicilərə salam. Allah razı olsun. Çox sağ olun, sağ ol. Allah qəbul etsin. Çox sağ ol, Niyamədin balam. Çox sağ olun. Ev soyuq deyil ki? Yerin istidir mi? Peşdən özünü gözləyir, Niyamədin. Peşin istiqamətini bilirsən? Ehtiyyatda ol, ərin deyər peçədə də yanar. Keçə oldu, yandırın peç qurmuşuq da. Otura biləsən, kömək edin. Ay, oturur, otur, buralı keçir. Bananız adım var, inanmıram ola. Hə? Yəni, hər kəs üçün. İnşallah sabah banan alarıq səhə, Niyamədin balı. Xeyla vaxtı banan almırıq. Niyamədin balı, bir arada banan alaq. Allah həmişə hər birinizin canınızı sağ olsun. Sağ ol. Təşəkkür edirəm. Allah qəbul etsin bir daha. Təşəkkür. Kim hər kimiyyətlə gəlsə Allah qəbul etsin. Təşəkkür edirəm, Niyamədin. Sağ ol, Niyamədin. Sağ ol, çox sağ ol. Arada dedi, yəni, ilbəxtə mamın dağışdım ki, yəni, tunda yəqin dağışamırsa, yəni, ax, kompüter bağlanmışdı. İnternet. Hə, telirdən eşitirdim, yəni, bildim, hansım, bildim. Hə, işinizə də uğurlar. Çox sağ ol. Ruslan salam versin. Baş üstə. Leyadan atışdı. Baş üstə, Niyamədin balı. Çox sağ ol. Ehtiyyatlı ol, peşdən ehtiyyatlı ol. Ehtiyyatlı ol, sən otur, stol var. Ehtiyyatlı ol. Ay, sənə verənəm. Oldu, Niyamədin balı. Çox sağ ol, təşəkkür edirəm. Belə, dəyərli izləyicilər, Allah qurbanımızı qəbul etsin. Allah hər birinizdən razı olsun, əziz böyük aləmiz, əziz xeyirxalq insanlar.
İnşallah işlerimiz güzel olacak, işlerimiz yüksek sürətlə devam edəcək, təbii ki sizlerin maddi, mənəvi dəstəyinizlə. İnşallah. İnşallah. Şəhriyar qardaş, sonda ürək sözüm varsa izləyicilərimizə buyur və çəkilişimizi yekunlaşdıraq. Allah mənəvəzin versin. Allah o qardaşın canını sağ, qardaşların canını sağ eləsin. Gün o gün olsun bu qurbanlarımızı Ağdamda, Füzulidə, Xocavənddə, Xocalıda, Laçında, Kəlbəcərdə və yaxud bütün rayonlarımızda inşallah kəsək. İnşallah. Pardon. Belə, dəyərli izləyicilər, özünüzə yaxşı baxın, bizi izləməkdə davam edin. İnşallah sabahki çəkilişlərimizdə görüşənə qədər. İnşallah.